Şiirlərinlə, mahnılarınla tanınmağa başladın. İlk gənclik illərində yazdıqlarının cərgəsinə yeniləri əlavə olundu. Amma bu şiirlərdə biraz ağrı vardı. Biraz ötən günlərin əlçatmazlığına təəssüf hissi vardı. Gənçliyimdən qopan, ömrümdən qopan, şığıyı bulduz tək itən günlərim, hicran sızıltılı, vüsal nəğməli, ay ötən günlərim. Ötən günlərim. Bu ötən günlərin içində sənin reallaşmamış arzuların vardı. Sən bu arzular qatarının sərnişini olan dostlarından bəzən inciyib kütürdün. Bəzən yaxşılıq elədiyin adamların nankorluğundan, qədir bilməzliyindən dünyan tarmar olurdu. Bir də buna yalan danışan olanda. Onun düşməni idi, qənim idi ki, ona yalan bir söz deyəsən. Onunla ünsiyyətdə olan adam, onun sevdiyi, onun hörmət elədiyi, dost bildiyi adam ona, belə deyək ki, lap kiçik də olsa, məişət də olsa xəyanət edir. Və bu, onu xəyanət kimi qəbul edirdi. Və o xəyanət onun içində o suda sönməyən fişəngin harayını, ağrısını törədirdi. Onun içində o fişəng ürəyindən, beynindən tutmuş bütün varlığında yana-yana, yuxarı, aşağı, qəlbinə, beyninə axırdı və o ərimirdi. Kimsə xətrimə deyəndə, yəni, balaca vaxtı qoymurdum, məsəl üçün, ağlamağa qoymurdu. Yəni. Kimsə incidəndə ağlamağa qoymurdu. Deyirdi ki, kişi ol. Baxmayaraq ki, balacaydım. Elə o vaxtdan da mən çox, indiyə kimi çox nadir hallarda ağlamışam, çox nadir hallarda. İndi xatirələrdə yaşayır ömrün. Sərdar Kərimli imzalı şiirlərin, mahnıların dillərdə dolaşır. Ürəklərdə yaxşılıqların, dillərdə səmimiyyətin, mehribanlığın. Həmişə deyərdi ki, yəni, hər bir insanın məqsədi var. Qarşıya qoyduğu məqsəd olmalıdır və insan, hər bir insan çalışmalıdır ki, məqsədə çatsın. Eyni zamanda bizə də o sözləri həvalə edirdi ki, məqsəd birdir və siz də çalışmalısınız ki, o məqsədə çatasınız. Həmişə mənim qulluğum istəyirdi. Həmişə çay mənə gətirirdim. Soruşurdum ki, çay nə ilə içirsən? Şəkər xəstəsi olduğuna görə soruşurdum. Dedi ki, sən şirin sözünmə. O sözün həmişə qulağımda cingildir. Gülüşü yadımdadır. Oxumağı, səsi, danışığı bəzən qulağıma gəlir. Bugün bu xudmanı eyni zamanda çox gözəl məclisdə mənlə gəlir ki, Göyçənin bir parçası cəmlədim burada. Ulu Göyçənin, Böyük Göyçənin, Qədim Göyçənin, Azərbaycanın əbədi və əzəli torpağı olan gözəl Göyçənin bir hissəsi burada yığışıbdır. Göyçənin burada ab-havası var, Göyçənin burada nəfəsi var. Ulu Göyçə, Şəhriyara saz göndər, istəyini bir namiyə yaz göndər. Şah dağından savalana buz göndər. Ürəklərdə bir istilik, sərinlik. Ürəklərdə dəryalarca dərinlik. Ulu Göyçə, baş altıma daş qoydum. Elə bildim, naz balışa baş qoydum. Dağlarında bir yaralı quş qoydum. Muğayat ol, o quş mənim eşqimdir. Ayrılığa qəmə qənim eşqimdir. Mən gedirəm, salamat qal. Ulu dağlar, ulu dağlar, nə bildin ki yaralıyam, yağ kəsib yolu dağlar, qayaları düzüm düzüm, göy yaylaqda qaldı izim, Göyçə gölü dolan gözüm, neynədin geri dağlar, hanı o saz, hanı tütək, bir cavab ver, yandı ürək,
Ələskərim tək qalır, tək Solub göyçə gül dağlar Solub göyçə gül dağlar